Paytaxtın Yasaman rayonunda yerleşen məscidlerden birinden müxtəlif vaxtlarda iyanət qutularının oğurlanması barədə polisə məlumat daxil olub. Yasaman rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən hadisələri törətməkdə şübhəli bilinən 1989-cu il təvəllüdlü əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Əli Novruzov saxlanılıb. Araşdırmalarla onun oğurladığı iyanət qutularının içərisində ümumilikdə 13 min manatdan artıq pul olduğu məlum olub. Bakı şəhəri Yasaman rayonunun ərazisində yaşayan təzəd bilməkçisindən bir ay ərzində ayrı-ayrı vaxtlarda daxil olaraq pəncərəni sındırma yolu ilə iyanət qutularının içindən təxminən 10-12 min arasında olan pulu götürmüşəm. Faktlarla bağlı saxlanılan şəxs barəsində 26-cı polis bölməsində toplanan materiallar Yasaman rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əli Novruzovun qanunsuz əməllərindən zərər çəkənlər Daxili İşlər Nazirliyinə müraciət edə bilərlər.